Elə bir ki, bizə təqlid barəsində bir dənə izah edirlərdir. Yəni, əhlüsünə də təqlid var, belə növ başı Allah bizə əmr edir, belə növ başı bizə haram edir. Yəni, təqlidə itibar və yaxud da belə deyək, təqlidə məsələsi ifrata varanlar, bu barədə ümumiyyətlə təqlid nə olan şeydir, bu barədə bizə dənə izah edirlərdir. Təqlidi alimlər deyirlər ki, təqlid qallədə sözündən çıxır. Yəni, dartmaq, sürmək, boynuna asmaq. İnəyin boynundan tutub dartan, dartırsan ha. İnək hara gedir, ona təqlid deyirlər. Yəni, inək sahibini təqlid edir, onun dalınca gedir. Dalınca gedir. Alimlər buna bənzətirlər onu. Amma onun icazəli olan şeylər odur ki, icazəli olan alimin sözünə təqlid edirsən, əgər o Allah və Rəsulunun sözünü tam şəkildə, yəni səhiliyinə olaraq ittiba edirsən. Amma Allah və Rəsulun sözünə xilaf olursa, təqlidi tərk edirsən. Məsələn, mən deyirəm ki, dəstəmaz da, məsələn də, dəstəmaz da filan bir əməli eləməkdə İmam Əhmədə təqlid edirəm. Nəyə görə? Çünki İmam Əhməd deyir ki, Rəsulullah s.ə.v. belə deyib, Allah s.ə.v. Quran-ı Kərimdə belə deyib, buna görə mən təqlid edirəm. Burada heç bir problem yoxdur. Amma desəyim ki, mən bu məsələdə İmam Əhmədə təqlid edirəm, amma deyirəm ki, bəs Rəsulullah s.ə.v. bunu deyib, baxı, deyir, yox, fərqi yoxdur mənə üçün. Mən artıq buna təqlid eləmişəm. Bu ucə qadağa olunan təqliddir. Yəni, bizim bir əsrdə, yəni o əsrlərdən uzaq olan bir əsrdə sıravi bir cəmaatın təqlidi necə olmalıdır? Ümumiyyətlə, təqlid olmalıdır, yoxsa olmalı deyilmi? Təqlid, dediyimiz kimi, bəyənilən bir əməl deyil, qadağa olunan. Təqlid insanın təqlidi Quran və sünnəyə. Yəni, bağlılığı, tabiçiliyi Quran və sünnəyə olmalıdır. Və Quran və sünnənin sələfin fəhmi ilə, onların başa düşdüyü şəkildə olmalıdır. Biz indi necə başa düşək? Bizim əlimizdə Quran bilmirik, sünnə bilmirik. Bildiyimiz bir-iki ayədir, bir-iki hədisdir. Necə başa düşək? Burada hər hansı bir əməldə, məsələn, deyək ki, dəstəmaz öyrənmək istəyirəm. Mən hansı rəyə tabi olun. İmam Əbu Hənifə deyir ki, dörd barmaq belə məhz çəksin, kifayətdir. İmam Əhməd deyir, tam eləməlisən, başqa alim deyir, hansına eləməliyəm. Sən dəstəmaz alan vaxtı, sən dəstəmazın kamilliyi istəyirsənsə, özün hər sıravı nə qədər insan cahil olsa belə, soruşmalıdır, qardaş, bu məsələdə Rasulullah s.ə.v. nə deyib? Çünki bizə örnək olan odur. Hər hansı bir fərqi yoxdur, kimdən istəyir olsun? İstəyir o təqlid edənən özündən sorur. Sorur ki, bu məsələdə Peyğəmbərimiz nə deyib? O nə deyəcəksə, onu götürəcək. Təbii ki, hədis səhihdirsə, onu götürəcək. Nə uyğun gəlməyəcəksə, Peyğəmbər s.ə.v. sözünə, Allahın sözünə uyğun gəlməyəcəksə, onu götürməyəcək. Bu oldu səhih təqlid. Allah və Rəsulunun sözünü təqlid. Hər hansı bir məsələdə, bəziləri şübhə atırlar ki, cahil bir insan necə Quran iştihad eləsin, Quran öyrənsin, sünnə öyrənsin. Ona cavab olaraq deyirik ki, necə ki, sən ona alimin sözünü öyrətmək istəyirsən, bəşərin bir sözünü öyrətmək istəyirsən, eləcə də biz insanlara Quranı və sünnəni öyrətmək istəyirik. Quran və sünnə daha asan başa düşülən, daha asan kəlmələrlə yazılan bir əməldir. Nəinki, həmin imamların dediyi sözlərdən, bəşəriyyətin sözündən. Ona görə də hər bir əməldə insan Qurana və sünnəyə tabiçilik olarsa, o qədər də insan haqqa daha yaxın olacaq. Şəx, bir ayə var, sahabə gəldi, onları zülüm edirləri, bizdən hansı ki, özümüzə zülüm etmirik, bu barədə insanla danışardır. Sən, elə bir şey, demə nədir, sahabələr hətta görsən ki, səhv başa düşürlər ayəni. Həmçinin, yəni buna oxşar bir şeydə, yəni sahabənin səhv başa düşmək və Allah Rəsulə qısa Allah səhvən qaytarılmaqda, yəni nə demək istəyirəm, bizdə belə deyilə,
Məsəl üçün, mən bu günləri hansı hədisi oxuyuram, məsələn, dəlil gətirirəm ki, İbn Teymiyyə rəhməhullah belə dedi. Yəni, bu düzgün deyil. Mən qaytarmalıyam, məsələn, İbn Baz rəhməhullah belə başa düşdürmək, İbn Baz rəhməhullah müəllimi belə başa düşdürmək, onun müəllimi belə başa düşdürmək, onun müəllimi belə başa düşmək. Və ki, çatmalıdır, məsələn, tabi və tabiin və tabiin və sahabə və peyğəmbər sallallahu əleyhi və səlləm. Bu silsilə bağ qırılırsa, ortada boşluq olursa, bu artıq sünnə müxalifliyidir də. Yəni, elə bir şey onlara əks olarsa. Yəni, demək istəyirəm ki, müsalsın, hansısa bir bidət əhli, görsən ki, dəlil gətirir. Birbaşa, məsələsin, İbn Teymiyyədən gətirir. Müasirlərə qaytarmır. Ortada bağ olmadı, belə deyir. Görsən ki, müsalsın, hansısa ayədir, gətirir İbn Teymiyyə rəhməhullah, müasirlərə qaytarmır. Deyir ki, yəni, ehtiyac yoxdur. Yəni, bunu demək istəyirəm ki, görsən ki, bəzən onlar, sahabələr özləri bir ayəyə başa düşündürlər. Allah Rəsulü sallallahu əleyhi və səlləmə qaytardılar. Bu bağ qırılanda artıq öz başına olur da, yəni bu barədə. O təbii ki. Əgər qaytarırsa, başa düşdüm. Həmin alimə qaytarırsa, həmin alim qaytardığı bir məsələ səhih məsələdirsə, onda heç bir problem yoxdur. Birbaşa qaytara bilərsən. İstər İbn Teymiyyə rahmehullah, istər başqasına. Amma hər hansı bir batili gətirib həmin alimlərin sözündən deyirsə, o zaman yox, qəbul olunmayacaq. Çünki dediyin əməl batildir. Baxaq, bunu necə başa düşüblər? Həmin alimin sözünü necə başa düşüblər? İslam ümməti necə başa düşüb, necə qəbul ediblər? Eləcə də hədisləri, Quranı necə başa düşüblər? Quranda ixtilaf həmin dediyin kimi səhabələr başa düşmürdülər. O dövr Quran nazil olan dövrü idi. Amma nə vaxt ki, Əl-yəvmə əkməltü ləkum dinəkum ayəsi gəldi, bugün din sizin kamil oldu, artıq tamamlandı. Din kamildir. O gündən bu günə artıq din açıqdır. Dində gizli bir şey yoxdur, xırdalı yoxdur. Hər bir insan oxuyub, hər bir şeyi rahat başa düşə bilər. Necə ki, bir insana fizikanı başa düşsün, o cür ağır bir şey başa düşə bilirsə insan, hər hansı bir insana öyrətincə, eləcə də Quranı, din daha, ondan daha hasandır. Və yaxud hər hansı bir məsələdə Quranı qaytarsan, Quranı başa düşmək kimi başa düşsən, o zaman insan daha da rahat olacaq. Qalışmada bir əlavə olaraq elə şey arasında bir sorğu ilə nəfəs alına bilər. Bu təqlid məsələsində biz danışdıq, bunu bayaq dediyiz ki, mehdi olur. Bəs səhabənin hər hansı bir əməlini, misal üçün, konkret olaraq Əbu Hüreyrə rədiyallahu anhın o dəstəmaz alarkən bu, yəni qol bütün qolu yuvarda, belə çiynlərinə qədər yuvarda. Qaldırardı yuxarı. Qaldırardı yuxarı, orada hətta o hədisi deyəsən gətirir ki, bəs dəstəmaz alan yerlər deyil. Yerlərə şey olmayacaq, cəhənnəm olub toxunmayacaq. O hədis, əxim, budur rəcidir. Yəni, zəif hədisdir o. Zəif hədisdir. Ümumiyyətlə, belə hər hansı bir səhərdən gələn, hər hansı bir hədis olsa belə deyək, əsər olsa, onun, sağ üçün, belə deyək, bütün alimlər bu haqda danışmır, amma belə bir hədis var. Yəni, o hədisi götürüb, mən, misal, əməliyyətim, səhih hədisdir, indi dediyiniz kimi, onda bir problem yoxdur ki, yəni? Dəlil, insan əməl etdiyi vaxtı dəlilə qayıtmalıdır. Dəlil nədir? Dəlil Qurandır. Sünnədir, səhabələrin icmasıdır. Amma səhabənin fərdi bir rəyi dəlil deyil. Dəlil deyil, yox. Səhabə ola bilsin, öz iştihadından belə bir söz deyib və yaxud belə bir əməl edib. Necə ki, səhabələr ixtilaf elədilər. Peyğəmbər s.ə.v. dövrü idi. Dedilər ki, Rasulullah s.ə.v. dedi ki, əsr namazını filan qəbiləyə çatmayınca qılmayacaqsınız. Ora çatanda əsr qılacaqsınız. Yolun yarısında əsrin vaxtı girir. Səhabələrin bəziləri deyir ki, yox, Rasulullah s.ə.v. qəsdi odur ki, tez çıxaq, tez çataq deyə qəsdi olur. Bəziləri deyir ki, yox, biz Rasulullah s.ə.v. nə deyib, ona əməl edəcək. Bəziləri orada qıldılar, bəziləri gəlib çatandan sonra namazın vaxtı keçəndən sonra qıldılar. Gələndə Rasulullah s.ə.v.in yanında, Rasulullah s.ə.v. o vaxtında qılanları dəstək elədi. Bu, onların iştihadı idi. Amma o dəlil olmadı heç kimə. Eləcə də çox səhabələrin iştihadı var. Amma dəlil nədir? Quran, sünnə, bir də səhabə icma edərsən. Bu, məsələn, sələflərdə nəsə var ki, hər hansı bir məsələ barəsində iştihad edib və hər hansı bir rəy rəsulub. Mən o rəyə qəbul etmirəmsə, burada bir problem varmı? Yəni ki, sadə iştihad edəsən, İbn Teymiyyə məsələn deyək ki, ölüyə Quran oxumaq məsələsi. Məsələn, mən məsələn qəbul etmirəmsə, problem varmı məsələdə? Yox, əgər sənin etirazın Quran və sünnəyə edirsə, görə edirsə, yəni iddia edirsən ki, həmin alimin sözü Quran və sünnəyə müxalifdir.
o zaman kabul etmeye bilersen. Yani delille gelirsen. Ha, delille nesne yok, delille. Ama həmin alim delille gelirse sen vacib bir şey götürürsün. Ama nesne hoşum gelmiyor.